biz nə vaxt nəyi edəcəyimizi yaxşı bilirik. Ona görə bu gün də bizim uğurlu əməliyyatımız artıq böyük nəticələrə gətirib çıxardı. Və nəyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Azərbaycan xalqı mənə inanır və mən də bu inama arxalanaraq bütün lazımı tədbirləri görürəm. Bu fikirləri Prezident İlham Əliyev hələ 2020-ci ildə oktyabrın 9-da Qarabağın işğaldan azad edilməsi əməliyyatlarının gedişi zamanı xalqa müraciətində səsləndirib. İndi biz nəyi nə vaxt edəcəyimizi yaxşı bilirik fikrinin rəsmi təsdiqi məqamlarından daha birini yaşayır Azərbaycan. Belə ki, Rusiyanın sülh məramlı kontingenti Qarabağı tərk eləyir. Bəli, bu mühüm addımdır. Eyni zamanda iki ölkə arasındakı münasibətlər əməkdaşlığın yeni mərhələsinin başlanğıcından xəbər verir. Bu, həmçinin xaricdə və daxildə olan bəzi dairələrin səsləndirdiyi cəfəng proqnozların əsassız olduğunu göstərir. Çünki qeyd olunan iddialar siyasət, diplomatiya və hərbi aspektdən yanaşılanda qeyri-peşəkarlıqdan xəbər verirdi. Eyni zamanda hər kəs, hətta qərəzli mərkəzlər belə dəqiq bilir ki, Azərbaycanın bugünkü uğurları uzun müddətli incəliklə düşünülmüş siyasətin, diplomatiyanın və ciddi hərbi hazırlığın nəticəsidir. 44 gün ərzində Qarabağın 30 illik erməni işğalından azadlığı uğrunda keçirilən əməliyyatlar, bu əməliyyatlara qədərsə baş tutan siyasi islahatlar, hücum diplomatiyasının elanı, dövlət-xalq-ordu ittifaqının möhkəmlənməsi də mühüm addımlardandır. Və artıq işğaldan azad edilən bölgələrdə mühüm yerli, regional və beynəlxalq əhəmiyyətli tədbirlərin keçirilməsi, Cənubi Qafqazın dünyanın gələcəyinə verə biləcəyi töhfələri göstərmək üçün Qarabağda atılan ilk addımlar, əməkdaşlıq sənədlərinin imzalanması, Azərbaycanlılar tarixi torpaqlarına geri qayıdışı və bunun üçün infrastrukturun bərpası, yeni iş yerlərinin yaradılması, Ermənistana beynəlxalq tribunalardan iki tərəfli və çox tərəfli görüşlərdə israrlı sülh təklifləri də sübut eləyir ki, Azərbaycan barışdan yanadır. Regionda münasibətlərin yenidən hərbi müstəviyə keçməməsi üçün və dünyadakı hərbi qarşıdurmaların bölgəyə transferinin baş tutmaması yolunda da Azərbaycan öz töhfələrini verməkdədir. Bütün bu səbəblər isə artıq bölgədə sülh məramlı dəstəyə ehtiyac qalmadığına ciddi əsasdır. Baş verənlər 2020-ci ilin noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üçtərəfli bəyanatın tələblərinə də uyğundur. Bunu Prezident köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev də Azərtaca açıqlamasında qeyd eləyib. Sitat: Rusiya Federasiyası sülh məramlılarının ölkəmizin ərazisindən vaxtından əvvəl çıxarılması barədə hər iki ölkənin ali rəhbərliyi tərəfindən qərar qəbul edilib. Artıq proses başladılıb. Azərbaycan və Rusiya Müdafiə Nazirlikləri həmin qərarların icrası ilə bağlı müvafiq tədbirlər həyata keçirir. Sitatın sonu. Jəlim Təlimova, ASTV xəbər.